Canlı yayını dayandığı üçün canlı yayını yenidən açıram. Deməli, yenidən deyim də, hər şeyi başdan deyim. Sizə görə 3 gün az bir müddət ola bilər, mənə görə 3 gün çox bir müddət idi. Çünki o 3 gün ərzində baş verənləri, yəni açığı heç bir düşmənimə də arzulamaram. Və statusları mənim haqqımda kimlər yazıbsa, yaxşı və pis fərq eləməz, kimlər nə yazıbsa, yenə təşəkkürümü bildirirəm, ən azından yazıbsınız. İndi keçək məsələn, qısa və konkret deyəcəm, çünki çox yuxusuzam, çox ağrım var. Açıq deyirəm, yəni media nümayəndələrinə də, yəni hər kəsə də icazə verirəm bu videodan, yəni istifadə də eləyə bilərsiniz. Çox ağrım var. Əyani sübut ola bilərəm, yəni gözümü göstərə bilərəm. Digər başqa şeyləri hələ qıraqda qalsın. Kifayət qədər təzyiq olub. Açıq danışıram və bəzi dostlar zəng vurdular, bəzi dostlarla uzun-uzun söhbətimiz oldu telefonda. Evə indi gəlmişəm. İndi gəlmişəm və şükürlər olsun ki, əsas olan məsələ odur ki, mən gələrkən evə, daha doğrusu mən başqa bir yerdən, yəni açıq Bakı-Kərbaş Polis İdarəsindən, ondan əvvəl də başqa bir yerə aparılmışdım. Oradan 28-ci polis bölməsinə gətirildiyim saatda, yəni yanımda olanlar var idi, polis bölməsində olan dostlar var idi ki, onlar ən azından gördülər ki, mən hansı maşında düşdüm, necə düşdüm, hansı vəziyyətdə düşdüm və təzyiqlərin və yalanın hardan başladığında özləri şahid oldular. Keçək mənə deyilən sözlərə ki, açıqla, əgər gizlətmə, nədən açıqlayıram. Tam olaraq açıqlayıram. Kimlər tərəfindən sorğu-suala çəkildiyimi də deyirəm. Adbəad çəkəcəm. Deməli, 26-sı gün gecə evə gedərkən işdən çıxmışdım. İşdən çıxıb, biraz gec çıxmışdım işdən. Evə gedəndə iki nəfər mülkü geyimli şəxs yaxınlaşdı. Daha doğrusu, bir nəfər düşdü maşından, üstümə cumdu. Yapışdı yaxamdan ki, sən məni söydün, məni söymüsən, sən məni söymüsən, otur maşına, otur maşına. Bu formada apardılar məni. Yəni, hər şey belə başladı. O ki, qaldı, eşitdim ki, bəziləri haqqında bəzi sözlər yazıblar. Bəziləri deyəndə ki, içlərində dostlarımız olan şəxslər də var ki, deyirlər ki, yəni inamsızlıq yaranır insanlar tərəfindən. Bizim cəmiyyətin ilk psixoloji problemi ondan ibarətdir ki, hər kəs başqa cür qəbul eləyir. Kimisə əgər saxlayıb rejimin istədiyi nədir, Əliyev rejiminin konkret olaraq istədiyi nədir, əqidəli insanları sırf hansısa yollarla gözdən salmaq. Əgər siz də bu gözdən salma qara kampaniyada iştirak eləyəcəksinizsə, buyurun iştirak eləyin. Amma mən faktiki olaraq adlar çəkirəm. Məni sorğuya alan, təzyiq eləyən, vuran, döyən, onları konkret bilmirəm. Çünki onlar işçi, sıradan bir işçilərdir. Amma mənlə danışıq eləyən, mənlə danışan şəxslərin adlarını çəkə bilərəm. Niyaməddin vardı, Bakı-Kərbaş Baş Polis İdarəsindən söhbət gedir. Sonra Fazil adında bir şəxs idi, cinayət axtarışdan idi. Sonra cinayət axtarışın, səhv eləmirəmsə, rəisi ilə görüşdülər. Bunlar hamısı mənlə elə danışırdılar ki, yəni sanki mən bunlarla çoxdan bir münasibətim var, amma orada məni ələ salır, sonra da göndərirdilər öz işçilərinin üzərinə. Və onlar başqa cür ələ salırdılar, başqa cür aşağılayırlar. Yəni, insanı ağlınıza gətirməyəcəyiz dərəcədə aşağılamağa çalışırlar. Yəni, psixoloji baskı eləyirlər üzərinə insanın. Necə baskı eləyirlər? Məsəl üçün, adi bir naprimer çəkəcəm sizə. Başıma gələn hadisədən birini çəkə bilərəm sizə. Sizin başınıza mandarini boşaldıb, mandarin salafanını boşaldıb, mandarin salafanını dolasalar. Adi bir şeylər deyirəm hələ sizə. Gün gələn tərəfdə səni gün gələn tərəfdə otuzdursalar qəsdən, sonra pəncərəni açsalar, günün qabağına güzgünü qoyub düz üzvə vursalar ki, imenli gözvə düşsün o gün. Tərpənməyə qoymasalar. Sonra bir nəfər gəlsin desin ki, dur stoldan. Oturduğun stoldan durğuzub səni ayaqda saxlasalar saatlarla. Sizin durumunuzu onda, yəni mən təsəvvürləyə bilirsinizmi? Məni başa düşə bilirsinizmi? Onu demək istəyirəm. Sonra
çox şey olub. Çox təzyiqlər olub. Açıqlayıram, yəni gizlətmirəm. Bəli, vurulmuşam. Təhqirlər olunub. Çox, yəni aşağılayıcı sözlər deyilib. Və necə deyim? Ağlınıza gətirə bilməyəcəyiniz üsullardan istifadə edirlər. Yəni aşağılamaq üçün, incitmək üçün. Biri gəlir özünü sizə xoş göstərmək üçün. Deyir ki, dostum, nəyəsə ehtiyacım var, bəlkə nəsə lazımdır. Deyirsən ki, mənə bir stəkan su verin. Bir stəkan su istəyirsən. Günlərlə açsan. Susuzsan və bir stəkan su istəyirsən. Adam deyir, baş üstə gedir, sənə su gətirəndə güyə yıxıldı və üstüvə dağıdır. Sonra da ələ salır ki, bu qorxudan belə. Necə təsir eləyər? Başa düşürsünüz, mən nələrə yəni işarə vururam. O ki, qaldı, yenə deyirəm, dostlar zəng elədi və haqqımda status yazdı, yazan dostum var ki, yəni bu insanla bir yerdə olmuşuq. Xətrini çox istəyirəm, hələ də çox istəyirəm, mənim haqqımda yazdığı İsmail şovdu, şov göstərmə deməsindən asılı olmayaraq. Yəni, bundan asılı olmayaraq hələ də xətrini çox istəyirəm və inanıram ki, həmin adamda ən azı ya status eləyər, ya üzrxahlıq eləyər eləməz, o öz vicdanına buraxıram. Yəni, dediyim bundan ibarətdir ki, əgər mənim də qabağıma şərt qoyulmuşdu, sözünüzü mən danışmayacaqdım. Açıq deyirəm sizə, mən danışmayacaqdım. Çünki tək özümlə deyil. Tək özümlə deyil. Yaxınlarımla təhdid olunmuşam. Özümlə təhdid olunsaydım, deyərdim ki, mən özümlə təhdid olunmuşam. Qoy olan olsun da. Amma bu belə deyil. Tək özüm yox idim. Yəni, ortada başqa təhdidlər var idi. Mən danışmayacaqdım, amma gələn zənglərə, iki tərəfli deyək də, həm pis, həm yaxşıya gələn zənglərə, həm dəstək olub, həm inanmayan dostlara. Dəstək olan dostlara dəstəklərini, ümidlərini, mənə olan inamlarını yerə vurmamaq üçün danışıram. Ki, bunun sonunda nə olacaqsa olsun, həbs olacaqsa cəhənnəm olsun. Açıq deyirəm. Yəni, bu rejimin istədiyi gəncləri gözdən salmaq, sırf deyirlər, mənə irad deyəndə haqsız olaraq irad tutan şəxslərə səslənirəm ki, deyirlər, yazırlar ki, ora İsmail dəfələrlə tutulur, buraxılır. Yaxşı, hakimiyyətin əlini oynamaq istəyirsinizsə, buyurun oynayın, nəsə saxlayan yoxdur. Buyurun hakimiyyətin əlini oynayın. Çünki onların da bəlkə istədiyi budur. Bəlkə onların da istədiyi budur ki, elə flankəslər sözünü deyəndir, flankəslər faktlarla danışır. Hakimiyyətin içində olan prosesləri ən azından təhlil eləyib, analiz eləyib, ortaya çıxartmaq gücündədir. Biz də bu adamları bu formada sındıraq, gözdən salaq, pərdəliyək, nə bilim, ləkəliyək. İstədikləri budursa, pajalsdır. Yəni, siz də onların əlini oynayın. Mən sizə heç biri, heç kimi qınamayacam. Nə də heç kimi haqqım çatmır ki, deyəm ki, mənə inan ya da inanma. Hər kəsi öz Allahına və öz vicdanına buraxacam. Və dediyim kimi, hər şey göz qabağından, ən azı mən göz özün qabağındayım və gözüm göz özün qabağındadır. Bir sözünüzü qulağım yaxşı işləmir. Yəni, yaxşı eşitmir. Özüm də hiss edirəm ki, səsim çox ucadan gəlir, yəni çox ucadan danışıram, bərkdən danışıram. Yəni, bu eşitməməyimə şamildir. Belə, deyəcəklərim budur ki, ad istəyirdiniz, ad çəkdim, təkrar çəkə bilərəm. Çağıranlar arasında, yəni mənlə danışıq aparanlar, söhbət eləyənlər arasında, özlərini mənə şirin göstərmək istəyənlər arasında xoş münasibət, mənə xoş, konkret olaraq mənə xoş münasibət göstərib ki, sən niyə belə eləyirsən, sən dövlətlə dövlətçilik eləmək olmaz, sən dövlətlə nə işin var, sən cavan uşaqsan, həyatı qur, niyə gedib qoşulmuşsan, nə bilim, müxalifətçilərə falan filan, bu cür şeylər danışan şəxslərin adını bir daha təkrarlayıram. İki nəfər tərəfindən familiyası Qasımov çəkildiyinə görə, tam olaraq müəyyənləşdirmişəm ki, adamın familiyası Niyamətdən Qasımovdur və bir nəfər
Otağın qabağına yazılmışdı cinayət axtarış rəisi müavini. Gəlin hətta belə də danışaq. Yəni sübut istəyən adamlara sübutla danışa bilərəm. Deməli, bir uzun koridordur. Otaqlar yanbayandı. Məni bu otaqdan çıxartdılar, Niyamətdin otağından saldılar Fazil adında bir nəfərin otağına. Yəni deyirsinizsə bunu da deyirəm. Otaqlar yanbayandı. Və oradan da çıxartdılar, koridorun ən başında olan otağa apardılar. Orada da rəisin özü oturur. Buna qədər açıq deyirəm. Yəni, ay olmayıb, ay gizlənib, ay evdə olub, ay xalqı alladır, ay şov göstərir, bunu eləyir, onu eləyir deyən, haqqımda deyən şəxslərə səslənirəm ki, hər şeyi dəqiqliyi ilə danışıram. Və bayaqlarda məni elə oradan, mən 28-ci polis bölməsinə təkrar qaytarıldığım saat var da, yəni həmin saatda məni yaxınlar gözləyirdilər. Həmin yaxınlar da bir neçə şeyin şahidi olublar ki, mənim dediklərimlə tam-tamına üst-üstə düşür və əgər istəyirsinizsə dirəşək, kamera görüntüləri var. Məni 28-ci polis bölməsinin əməkdaşları Varanokada, yəni polis maşınına qoyub, qoraqların qabağından 28-ə gətiriblər. Bunun kamera görüntüləri var. Bu da yəni ki, tarixi ilə bilinən bir şeydir. Bunu da açdıra bilərik də. Əgər birlik olsaq eləyə bilərik. İndi yenə deyirəm. İnciməsinlər məndən. İnciməsinlər. Haqqımda yersiz söhbət eləyənlər oldu ki, onlar da yəni mənə düzdür bir neçə saatdır, bir saatdan çoxdur ki, çöldəyəm. Və həmin müddətdə mənə gələn bəzi söhbətlər oldu ki, haqqımda filan şeylər işlədiblər. İnciməsinlər, amma buradan deyirəm, ayıb olsun sizə. Açığı deyirəm, ayıb olsun sizə. Və mən əgər, onda mən fikirləşim ki, gənc olaraq mən fikirləşim ki, mən kimə görə mübarizə aparmışam? Sizə görə, siz mənə inanmayacaqsınız deyə mən mübarizə aparmışam. Siz yanımda durmayacaqsınız deyə, arxamda demirəm, yanımda durmayacaqsınız deyə mən mübarizə aparmışam. Buydu. Sonra siz çıxıb, hər şeyi gözünüzlə görüb, hər şeyi faktla görüb, sonra da çıxıb arxamca lap belə ağın çıxardı, belə yalan deyir. Buna görə mübarizə aparmışam mən. Buydu yəni mən mübarizəm. Ki mən xalq hər şeydən çox Orduxana indi başa düşürəm mən. Mən Orduxana həqiqətən indi başa düşürəm. Adam bar-bar bağırır ki, əziz xalqım, mən kimə görə deyirəm, sizə görə deyirəm. Mən də nəyə görə yazıb pozmuşam? Məşhur olmaq üçün yazıb pozmuşam. Məşhur olmağın 100 cür qaydası var. Məşhur olmaq istəyən idim, gedim müğənni olardım da. Məşhur olmaq istəyirdimsə, adi bir veriliş aparardım da. Nəyə görə sərt axırına qədər getmişəm? Nəyə görə sərt statuslar yazmışam? Nəyə görə verilişdə ən ağır sözləri işlətmişəm? Faktları qoymuşam ortaya. Nəyə görə? Kimin görə? Kimin mübarizəsinə görə? Yaxşı, siz bu günləri mənə saymayın. Mən sizə əminliklə deyirəm, amma mən bu gün bunları dediyim. Mənim qabağıma şərt qoyuldu. Mənə hədə qorxu olundu ki, bunu eləsəm başın ağrıyacaq. Çox fikirləşdim. Həqiqətən bəlkə dedim ki, üstümə çox gəlməzlər. Mən də açıqlamaram. Müəyyən qədər dayanarıq da bir yerdə. Amma görürəm ki, yox, mən bunu eləmək məcburiyyətindəyəm. Çünki mənim üçün mənim adım birincidir. Mən adıma kimlərinsə istər müxalifət cərgəsindən, istər iqtidar cərgəsindən, kimlərinsə ləkə gətirməyinə imkan vermərəm, verməyəcəm də. Bu qədər. İndi əzizlərim, hər şeyi bildiniz. Canlı yayında yaddaşa vuracam. Kimin ürəyi necə istəyir, paylaşa bilər. Hamıya açıqdır, bütün jurnalistlər açıqdır. Və jurnalistlərə olan açıqlamam kimi bunu belə qəbul eləsinlər, dediyim sözlərdən istifadə eləyə bilərlər və cavab deyəm başımdan. Qədər. Özünüzə yaxşı baxın. Mən də başa düşün. 3 gündür yatmıram. Yəni 2 gecədir yəni yatmıram, çox yorğunam. Çox ağrım var. Görüşmək ümidi ilə.